Bu il ərzində çox güman ki, bir çox məcburi köçkün öz doğma yurduna qayıda biləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Azərbaycan və Macaristan arasında iqtisadi əməkdaşlıq üzrə birgə komissiyanın 8-ci iclasında deyib. Azərbaycanla Macaristanın strateji tərəfdaşı olduğuna diqqət çəkən nazir bu ölkənin şirkətlərini işğaldan azad edilən ərazilərdə aparılan quruculuq işlərində iştiraka çağırıb. İki ölkə arasında iqtisadi və ticari münasibətlər təşəkkül tapıb. Macaristan Azərbaycana fəal investisiya yatıran ölkələrdən biridir. Əməkdaşlığın bir çox istiqamətləri var. Azərbaycanla Macaristanın obyektiv dost münasibətləri mövcuddur. Macaristanın şirkətləri işğaldan azad edilən ərazilərdə aparılan quruculuq işlərində iştirak edə bilər. Ölkəmiz həmin ərazilərdə bərpa işlərinə çox diqqət göstərir. Bu sahədə əməkdaşlığımız yaxşı təməl yarada bilər. Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siatro, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin çağırışına cavab verib. O, Macaristan şirkətlərinin Azərbaycanın işğaldan azad edilən ərazilərinin bərpasına dəstək verməyə hazır olduğunu bəyan edib. Peter Siatro ölkəsinin Azərbaycana dəstək göstərməyə həmişə hazır olduğunu vurğulayıb. Macaristan həmişə Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünü dəstəkləyib. Beynəlxalq təzyiqlərə baxmayaraq obyektiv mövqe sərgiləyib. Bugün hər iki ölkə arasında iqtisadi əlaqələr uğurla inkişaf edir. Macaristanın Exim Bankı Azərbaycana 120 milyon Amerika dolları məbləğində kredit xətti açıb. İri şirkətlərimiz Azərbaycan iqtisadiyyatına sərmayə qoyub. O cümlədən neft yataqlarının işlənməsində iştirak edib. Macaristan